Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türk müğənni Serdar Ortaç sevənlərini məyus edib. Olay yazır ki, MC dağınıq sklerozdan əziyyət çəkən sənətçi yaşadığı çətin anlardan danışıb. Bu haqda Serdar Alişanın verilişində qonaq olarkən söz açıb. Sol ayağım tamamilə işləmir. Ayağımı qaldırmaqda çətinlik çəkirəm. Sənin kimi yeriyib qaçmaq istəyirdim, deyə Serdar Ortaç bildirib.